Bundan 10 il əvvəl, 2012-ci ildə Ukraynada parlament seçkiləri keçirildi. Bu, Ukraynanın tanınan beynəlxalq sərhədlərinin bütün bölgələrində keçirilən son seçki idi. Bir il sonra maydan hadisələri başladı. Kırım və Donbas ölkədən qoparıldı. Hələlik 2012-ci ilə seçki nəticələrinə görə hansı partiyanın qalib gəldiyinə diqqət yetirək. Ölkə sanki qərb və şərq olaraq iki bərabər hissəyə bölünüb. Göy rəngdə təsvir olunan bölgələrdə həmin dövrdə prezident olan Viktor Yanukoviçin Rusiya Pərəst Regionlar Partiyası qalib gəldi. Regionlar Partiyasının tamamilə ölkənin şərqində hakim olduğu nəzərdən yayınmır. Ölkənin qərbində isə Yulia Timoshenkonun Batkivşina Partiyası qalib gəldi. Bu partiyanın isə qərbpərəst olduğunu qeyd etməliyik. Bu bölgü heç də təsadüfi deyil. Məsələn, 2010-cu il prezident seçkilərində də oxşar mənzərəni görə bilirik. Bəlkə də bu xəritə həm də Putinin müharibəni harda dayandıracağı və Ukraynanı bölmək planı ilə bağlı bizə ipucu verir. Ukraynanın mərkəzindən axıb gedən Dnepr çayı iki yerə bölür. Lakin sesleri parçalandıqdan sonra burada baş verən sosial, mədəni, siyasi proseslər şərq və qərb arasındakı ayrılığın Dnepr çayının açdığı yarıqdan daha dərin olduğunu göstərdi. Ukraynanın şərqində yaşayanlar daha çox sosialist ideologiyalara yönəldiyi halda, qərbində liberal və milliyyətçilər üstünlük təşkil edir. Ukraynanın şərqi mədənçilik və əkinçiliklə dolandığı halda, qərbində daha çox ağır sənaye və urbanizasiya müşahidə olunur. Qısası, Rus ordusundan əvvəl Ukraynanın bölgüsü başlamışdı. İndi isə gəlin bugün etibarilə Ukraynanın işğal olunmuş ərazilərinə diqqət yetirək. Bəs bundan sonra nə olacaq? Vladimir Putin Rus torpaqlarını qərbdən xilas etdiyini düşünür və tutduğu ərazilərdən heç bir şey bahasına çıxmayacaq. Əvəzində isə Donetsk və Luganskda olduğu kimi referendum vasitəsilə qondarma Xerson və Zaporojye Respublikaları yaradılacaq. Ardınca isə bütün bu torpaqların Rusiyaya birləşdirilməsi baş tutacaq. Bəs bu planın qarşısını almaq mümkündürmü? Hazırda Ukraynanın parçalanmasına qarşı sadəcə NATO-nun və Amerika Birləşmiş Ştatlarının Rusiyaya hərbi müdaxiləsi lazımdır. Təsadüfi deyil ki, İngiltərənin qərargah rəisi Patrick Sanders hazırki vəziyyəti Avropa üçün 1937-ci il anı adlandırıb. 1937-ci ildə Avropa nasistlərə müdaxilə etməyib və sonradan müharibə başlayıb. Amma görünür, NATO hələ də 1939-cu il anını gözləyir və Ukraynanın parçalanması qaçılmazdır.